Salam gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmşəkimizin qarşınızdayım. Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin, torpağın nurlandırsın. Düz 25 il bundan qabaq dediyi söz bu günləri yerinə gəldi, çıxdı. Bir daha Əbülfəz Elçibəyə torpağın nurlandırsın. Mən deyəndə ki, əziz izləyicilər, adı Allah'la başlayır. Adına qurban olun. Özü kimi şərəfsiz, özü kimi beqeyrət. Azərbaycan Respublikasında bir dənədir. Məni çoxları irad tutdu, mənə çoxları tənqid elədi. Mən sizə bir video göstərəcəm. Xahiş edirəm, diqqətlə o videoya baxın. 25 il bundan qabaq Əbülfəz Elçibəy ona demişdi ki, Allah şükür, sən nə məhzəbə qolluq edirsən? Niyə görə sən deyirsən ki, Türk Azərbaycandır və Türkiyə qarşı xainlik edirsən? Buyurun, əzizlər, baxın, sonra verişimizi davam edeyim. Əziz rəislər, mən deyəndə ki, mən tarixəm və mən xoşlayıram açın bütün keçmişdə olan sər-söhbəti ortaya çıxardım, bu faktla deyim. İndi gördünüz ki, bu adına qurban olun, bu oğraş, şeytan şükür, Rusa qulluq eləyən, Rusun polkovnik generalı Fralovdur, mənə təqdir yazan, komet yazan tulalar, troll tulaları, Allah şükürü dəstək edənlər. Mən faktla danışmağa xoşlayıram. Fakt istəyirdiniz, bu da fakt. Nə deyirsiniz indi, hə? Fakt istəyirdiniz də, bu da fakt. Sonra, indi nə təqdir yazacaqsınız? Bir mənə deyin görüm, indi nə təqdir yazacaqsınız mənə? Bunu mən demirəm, Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin. 25 il bundan qabaq onu deyib. Əzizlər, gəlin, yaxınlardan danışaq. Nə qədər bizim bu 44 gün 2-ci Qarabağ döyüşündə şəhid verdik. Generalımız Polad Həşimov, rütbəcən deyib. Və aşağı enək, nə qədər hərbi zabitlərimiz, nə qədər balalarımız şəhid oldu. Haradaydı şeyximiz? Şeyximiz yox idi. Götürək 7 dənə 7 dənə 27 il erməni faşizminin əsarətində olan torpaqlarımızı aldıq. Mən deyirəm, bu bəli, qələbəmizdir. Bu bizim Azərbaycan ordusunun qələbəsidir. Bu bizim qanlarını orada qoyan şəhidlərin qələbəsidir. Bu bizim orada yaralanan balalarımızın qələbəsidir. İnşallah 4 torpağımızı da alacaq. Şeyx, məscidlərə niyə getmədin İlham Əliyev Quran aparanda? Getmədin, mənə irad tutdular. Şeyx, sən ancaq nəyi bacara bilərsən? Hə? Brilliantın bir yerində başı qoyub laylay deməyi. Bax, sən busan, bu. Bir daha deyirəm, nə qədər səni kimi Azərbaycan Respublikasında Azərbaycan torpağını Rusun ayağının altında verən məmurlar var, ha? Məmurlar. Bir çoxları, bəlkə dedim 95% ya. Siz necə İlham Əliyev
Paşinyana deyirdi, iti qovan kimi səni qovaram. Sizi kimləri iti qovan kimi qovmayınca Azərbaycan düzəlməyəcək. Sən burada 25 il bundan qabaq deyirdin, Türk bizim qardaşımız ola bilməz. Türk düşmənimizdir sənin sözündən. Vələdızla, künoda deyir, səfirəməmcə 7 oğulda, vələdızla, mollaya deyir, yaxşılarından uzaqma olaların. Onların bir 90% vələdızladır yaxı, buraya da, molla da qayıdır. İndi deyirəm, vələdızla, nə oldu? Türk qardaşımızın bizə arxı olmağı sayəsində aldığı biz 7 torpağımızı. Hə? Düdük. Sən düdüksən ki, düdük. Hayf o Allah'tan ki, valideynlerin deyir, rahmete gidiyorlar, Allah rahmet olsun, sənə koyurlar o adı. Əzlər. Yine artık nesil ağzımdan işlettimsə, üzr istedim. Fakt, fakt istediniz, bu da fakt. Yine deyirəm, mən səhər-səhər video çekirəm. 2 saatdan sonra namaz vaxtıdır. Cəmi namaz qılan bacı qardaşlarımızın namazları qəbul olunsun. Cəmi qanında Azərbaycanlı qanı axır, ürəyi Azərbaycanla döyünən Azərbaycanlarımızın sabahı xeyir olsun və ayın 8-i günü xeyirlə açıb, xeyirlə başa vursunlar. Sağ olun, əzizlər.